Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Sözün bitdiyi yerdir. Balam həkim idi. Universitet bitirdi, arzuları gözündə qaldı. Axşam az xəbər verir ki, bu sözləri ötən gün Xızıda helikopter qəzasında şəhid olan tibb xidməti kapitanı Ceyhun Əhmədxanovun anası Rəqibə Seyidova ATV-yə müsahibəsində deyib. O əvvəllər də məni tox tutmağa çalışırdı. Müharibədə olanda deyirdim ki, şəhid gəldi özün necəsən. Deyirdi, ana deyərsən ki, vətən sağ olsun. O məni hər şeyə hazırlayırdı. Mən yenə deyirəm, vətən sağ olsun. O bayrağı öpə-öpə getdi, şəhid anası bildirib. Qeyd edək ki, Ceyhun Əhmədxanovun dekabrın 2-sində nişan mərasimi keçirilməli imiş. Şəhidimiz ötən gün məlum qəzadan 13 dəqiqə əvvəl paylaşdığı foto ilə yadda qalıb.